Qalqala Dövlət Tarix Etnografiya Qorğunun ərazisində 9-cu Beynəlxalq Tullantıdan Sənətə adlı sərgi keçirilir. Sərgidə dünyanın müxtəlif ölkələrindən 12 xarici və 18 yerli sənət adamı tullantılardan və lazımsız hesab edilən əşyalardan yaratdıqları əl işlərini nümayiş etdirirlər. Bugünkü tədbirin sərginin mövzusu sülh üçün yarat. Yəni biz burada iki məqsəd güdmüşük. Birincisi, lazımsız əşyalardan, biz ictimai üçün göstərmək istəyirik, lazımsız əşyalardan, tullantılardan sənət əsərləri düzəltmək mümkündür. Eyni zamanda sənət adamları tərəfindən sülhə çağırış edirik. Həmən əsərlər sonraki dövrdə də bizdə bu Heydər Əliyev Fondu tərəfindən deməli, təşəbbüslə yaradılmış Tullantıdan Sənətə muzeyində sərgilənəcəkdir və açıq sərgidir. Buyurun, şəhərlərin qonaqları üçün də açıq olur, həmişə gəlib baxa bilərlər. Bu çalışmayı 4 gündə yaptım. Burada metal atıqlar kullandım. Yay, anahtar, buji gibi metal atıqlar. Beta balıklarının doğasında birbirleriyle savaşmak var aslında. Birbirlerini öldürüyorlar. Ama ben hayalimde bir ütopya kurdum ve beta balıkları burada savaşmak yerine bir barış içerisinde birbirlerini sarmalayıp sevgi içerisinde yaşıyorlar. Bilirsiniz, Azərbaycan ədəbiyyatında, dünya klassiklerinde de Durnaya həsr olunmuş bir çox əsərlər var, şeirlər var. Molla Pənah Vaqifin var, ən məşhuru. Qasım bəy Zakirindir, bəli, Cəfər Cabbarlınınki var, Nəbi Xəzrinin var və başqalarının. Biz de onlardan ilhamlanaraq bir fikir ileri sürməyə çalışdıq. Hər bir işi hazırlamaq üçün orada həm bir fikir formalaşmalıdır. Ondan sonra ideya, obraz beynində canlanır. Ondan sonra ona uyğun materiallar axtarışında olursun. Bəzən material əlinin altında olur, bəzən deyirsən ki, yox, burada filan material olmalıdır. Ortalama hamısını bir yerə yıxsaq, bir ay kimi belə vaxt aparır. This is my work. I work with trash bags. Bu mənim işimdir. Bu əsəri mən zibil torbaları və plastik qablardan hazırlamışam. Müxtəlif materialları gördükcə bu ideya məndə yarandı. Bu əsəri təxminən 9-10 günə hazırlamışam. So this work I did in 10 days, or 9 days. Təmiz çevrə yetkililərinə, Azərbaycan dövlətinə, kardeş ülkəyə çox təşəkkür edərəm. Yunan mitolojisində barışı təmsil edən Athena heykəlini yaptım. Mitolojik bir varlıqdır. Sanatı, bilgeliği ve zekayı temsil ediyor. İlgimi çekti. Böyle bir heykel çalışması yaptım. Hansı eşyalardan istifadə ediniz? Burada tamamıyla atıkları kullandık. Metal atıklar, endüstriyel atıklar. Çağımızın en büyük sıkıntısı, teknolojinin getirdiği artılarla birlikte çevreyi kirletme yönüyle böyle bir vurgu yapmak istedik. Halil Çişli. Amerika. Amerika. İzleyelim. Hoş geldin.